Qanla gecəsinə qatılmaq və filmə baxmaq üçün tələsən əməkdar artist Röya Ayxanı saxlayıb bir-iki kəlmə söhbətləşə bildik. Müsahibənin ortasında ifaçı bir nəfərlə görüşdü. Hətta həmin adamın ona xəyanət etdiyini söylədi. Nələr baş verdiyini indi biləcəksiniz. Darıxdım mahnısı ilə söhbətə başlayan müğənni ondan öncə bir çox sənətçinin bu mahnıya həyat verdiyini söylədi. Lakin əməkdar artistin ifasında bu mahnı daha yeni və təsirli səslənir. Muxtarla bizim aramızda olan bir şeydir. Həmiş deyirdi ki, bəlkə bir gün oxuyaq, çünki darıxmışam, çox insanlar oxuyub. Biri də mən olsaydım, nə olardı yəni, dedim. Baxmayaraq ki, bizim biraz... Neçə il bundan öncə Nadir müəllimlə problemimiz olmuşdu. Amma inşallah, yəqin illər keçib, nə olur, olur da həyatda. Məncə ona da xoş olar yenidən mahnın yaşamağı. Yağışda yağır hələ. Artıq rejissor və aktyor Tural Əsədov mahnıya klip belə çəkib. Röya yeni ekran işini sona dək izləməyimizi söylədi. Niyəsini əməkdar artistin özü deyəcək. Tural Əsədov çəkdim. Aktor, bəli. Özü də çəkilib, kəstəti rolda. Axıra kimi, amma baxarsız klipə. Çünki mən axırında ağlamışam. Rəyim sızıldayır bu gecənin səsindən. Bu bir film, qısa bir film fragmentdir də. Məncə, bəyənəcəklər. İfaçı ilə müsahibənin ortasında Röyanın özünün dediyi kimi həyat yoldaşı da təşrif buyurdu. Aralarında illərin əsrəti varmış kimi öpüşüb görüşdülər. Bizim çəkilən yadınızdadır İstanbul tətili dedim. Mənim aktor yoldaşım və həyat yoldaşım filmdəki. Hansı ki, məni aldatıb. Мыштыр чок яхшы вә яхым подругамнан. Я про это не забыла. Бәлі, бәлі, бір шоу болып. Мен неге дәйше білдім башқа қызы? Бір сәфті, тәбі ке, хайатта heç бір шәқс бұны өзіне рәва білмәз ке, Röya ханымын әр сәвгілісі тәбі ке, yaxında olan bir insanı kiməsə Röya xanımı dəyişə bilməz, əslə, elə bir şey ola bilməz. Öncəki iş birlikləri iki sənətçi arasında elə dərin izlər buraxıb ki, onlar artıq növbəti iş üçün nələrsə etmək haqqında düşünürlər. Ən böyük arzularımdan, ən böyük arzularımdan biridir. Amma bu səfər gəl bir münasibət oynayalım. Nə aldadılmış qadın, aldadan oğlan, komediya bilməm, romantik komediya. Məncə yaxşı bir ideyadır. Düşünün bu haqda. Nə deyirik? İstəməyənin gözü çıxsın. Röya, sənə isə bütün işlərində bol-bol uğurlar arz edirik.